Aman koy derdim anama kalsın, koy babam çüksün özündən. İlahi səndən də çüksün ürəyim. Məni çüksürənin yeçəsi sənsən. Dünyanın ən böyük ələ gəlməyən, boğazdan ötməyən tikəsi sənsən. Mən sənin sirrini aça bilərdim, açmıram belə də çötüb gedirəm. Mən sənin yanına uça bilərdim, uçmuram belə də çötüb gedirəm. İlahi çüksəm də səninəm yenə. Gözün her zaman üstümde olsun, bu sonsuz dünyanın son noktasına gelip çatana da üstümde olsun. Ben de bildiğim bu kadardı. Hökem, ben deyim biraz. Ne tabi? Çünkü seherler çıxır, akşam batır, əkdilməz zülməti zindanımın. Sanma ki bir ləhzə keşişcim yatır, fikri qalır məndə nigahbanımın. Her necə istersen elə çək keşi, yarğayın ol, mən buradan qaçmaram. Gerçi istəyirəm mən azadəli, zənciri bacarıb, amma açmaram. Ah, siz az zəncir, az zəncirlərim. Siz də dəmir bərkimsiniz hər zaman. Sizləri mümkün atıb sındıram, çatladı bağrım. Aman Allah, aman. Abbas Səhət deyildi. Abbas Səhət. Puşkinin, Puşkinin gözəl bir şeyi var. Onun özü nə qədər gözəldirsə, tərcüməsi də bir o qədər uzasına alır. Doğrudan. O ömrü kimi romantik bir şeydi, çiçek şeydi var onun. Görürüm kitabın arasında mən, atılmış ətirsiz quru bir çiçek. Garip fikirlərə bürünür hemen köşkünün içində, çırpınan ürək. Harada çiçeklendi, hansı baharda, çox mu ömr elədi, kim onu derdi. Özcə mi, tanış mı, ne için, nədən getirip kitabın içində sərdi. İncə görüşün yadigarı mı, məhsul nişanı mı yoxsa hicrandan, bəlkə dərmiş onu sərin çəməndə, sakit düzəngahda tənha dolaşan. Yaşar mı o gözəl, sağ mı o cavan, harada zərər tutub yaşaq oldular, bu məhsul gül kimi yoxsa ki çoxdan, onlar da saralıb həzər oldular. İndi baxanda, yəqin bir, o mənim yazma bilirsən nə düşün, intiqam məlim. Bir cürcü kinosu var, Art Diadro, ne qaryoy. Orada deyir ki, şey, mən deyir, Nadgrobnu çıxışların hamısını deyir, indi eşitmək istəyirəm. Mən öləndə ki, mən deyir, dostlara deyir ki, mən deyir ki, gün vaxtım qalıb. Düzün deyir, mənim xəstəliyim nədirdir? Deyir ki, sən 5 gün vaxtın qalıb, deyir ki, pazar gündür onun içindədir, deyir hə. Deyir, onda mənə deyir, daha bir kömək eləcəyinə. Pazar günü bütün dostlarımı çağır, mən onların hamısını görmək istəyirəm. Əlbəttə ki, çağırır, kürcüdən bunlar da əvvəlin başlayırlar matəm manılarından. Azıca keçmişi içmişlərdə elə bir həncamə qopardırlar ki, axır darbət gəlir deyir ki, bu qulluqsu, ölürsən deyir adam kimi döləmir. Rəhmət eləsin. Dostlar, Əlaf Həsənov insan kimi də gözəl insan idi. Vəkil kimi də peşəkar və namuslu vəkil idi, ləyəqətli vəkil idi. Azərbaycanda barmağla sayılası satılmayan prinsipal vəkillərdən biri idi. Bizim efirdə siz bir neçə dəfə onu görmüşsünüz. Həmişə ən çətin məqamlarda öz sözünü deməyi bacaran bir adam idi. Son vaxtlar ürəyində problemlər var idi, amma o ürəyində xəstəlik ola-ola, problem ola-ola efirlərə çıxıb və ya digər məsələlərlə bağlı özdə hər an mənə deyirdi ki, qurban ola bilsin ki, hətta efirdə birdən ürəyim dayanar, yəni o vəziyyətdəyəm.
ki nəzərə alın ki, mən bu xəstəyəm və efirdə müsahibə verib və danışa-danışa keçinə bilərəm. Amma bütün bunlara baxmayaraq o cəhd eləyirdi ki, sözünü desin. Azərbaycan vəkilliyini yaşadan Əlahi Fəsanov kimi insanlar oldu dostlar. Allah rəhmət eləsin yaxınlarına, ailə üzvlərinə buradan başsağlığı verirəm. Əlahi bəylə çox bizim xoş xatirələrimiz olub, şəxsi dostluğumuz olub, qarşılıqlı olaraq bir-birimizə hörmətimiz olub. Çox təəssüf, üç gün bundan qabaq dünyasını dəyişdi. Çox böyük idi Azərbaycanın hüquq ictimaiyyəti üçün, bütövlükdə hüquq ictimaiyyəti üçün çox böyük idi. Ədavi Fəsanov kimi hüquqşünaslar vəkillər olduqca azdı bizim sıralarımızda. Təəssüf. İlahi, səndən də kütüb ürəyim. Məni kütdürənin yekəsi sənsən. Dünyanın ən böyük ələ gəlməyən, boğazdan ötməyən tikəsi sənsən. Mən sənin sirrini aça bilərdim, açmıram belədə çötüb gedirəm. Mən sənin yanına uça bilərdim, quşmuram belədə çötüb gedirəm. İlahi, kütsəm də sənin əmiyinə. Gözün hər zaman üstümdə olsun, bu sonsuz dünyanın son nöqtəsinə gedib çatana da üstümdə olsun.